daha güclü, inamlı və özünə etibar edən biri olmaq istəyirsənsə, bu video tam olaraq sənin üçündür. Salam, mən Sona Çərkəzli. Kanalıma xoş gəlmisən. Bu kanalda özünün ən yaxşı versiyasına çatmaq üçün videolar var. Əgər bu tipli videolar izləməyi sevirsənsə, kanalıma abunə olub, videonu bəyənib rəy yazmağı unutma. Bugünkü videoda sizə özünə inamı artırmaq üçün olan sadə vərdişlərdən danışacağam. Bir çoxumuz hər hansı bir qərar verəndə tərəddüd eləyirik və yaxud da başqalarının fikirlərindən təsirlənirik, kimlərinsə mütləq fikrini almağa çalışırıq. Təbii ki, başqalarının fikrini almaq, onlardan tövsiyə, məsləhət almaq yaxşıdır. Amma elə insanlar var ki, ümumiyyətlə öz inamları yoxdur və öz qərarlarını verə bilmirlər. Özünə inam anadan gəlmə bir şey deyil. Biz sadə vərdişlərlə bunu özümüzdə inkişaf etdirə bilərik. İlk olaraq kiçik uğurları qeyd etməyə başla. Məsələn, bu gün dərsi vaxtında oxudum. Bu gün idmana getdim. Bu gün işlərimi vaxtında bitirdim. Bu kimi kiçik uğurları belə qeyd eləmək lazımdır. Bu sizə bəlkə də gündəlik etməli olduqlarım kimi gəlir, amma dərsi vaxtında oxumaq, idmana vaxtında getmək, görəcəyin işi vaxtında bitirmək belə bizim uğurumuzdur. Bunu eləyəndən sonra bizim yavaş-yavaş özümüzə inamımız artmağa başlayır. Əlbəttə ki, özünə inam birdən-birə olan bir şey deyil. Mən bu videoya baxdım. Vau, bundan sonra hər şeyi bilirəm, hər şey mənim həyatımda qaydasındadır. Belə bir şey olmayacaq təəssüf ki. Kiçik addımlarla və bütün bu dediklərimi yavaş-yavaş, davamlı şəkildə tətbiq eləyərək özünə inamınızı gücləndirə bilərsiniz. İkinci olaraq, bədən dilini doğru istifadə etmək lazımdır. Əgər sən hər yerdə əzişirsən, büzüşürsən, bədən dilini daimi olaraq bağlı saxlayırsan, əlavə olaraq insanlarla göz təması qura bilmirsənsə, artıq bizim bədənimizdən beynimizə siqnal gedir. Və biz nə qədər özgüvənli olanda, belimiz düz tutanda, düz yeriyəndə, qamətimiz düz olanda, insanlarla göz təması quranda, təbii ki, bunu da birdən-birə eləmək olmur. Daimi praktikalar eləyib düzəltmək mümkündür və bunu eləyəndən sonra artıq beyinə siqnal gedir ki, aha, özünə inamlıyam və belə artıq bədən də belə olanda, beyin də belə fikirləşəndə sənin yavaş-yavaş özünə inamın formalaşmağa başlayır. Deməli, biz bədən dilimizə fikir verməliyik və düzgün formada istifadə etməyi bacarmalıyıq. Üçüncü olaraq özünə müsbət danış. Əgər sən bütün günü mən bacarmaram, mən də alınmır, mən də heç nə yerində deyil, mən bacarıqsızam, məndə ümumiyyətlə mən pisəm, yəni bu kimi negativ şeylərdən istifadə edirsənsə, negativ sözlərdən istifadə edirsənsə, əlbəttə ki, beynin də bir yerdən sonra düşünəcək ki, sən bunu istəyirsən və bu kimi situasiyalar sənin qabağına çıxaracaq. Əlavə olaraq artıq bədənin bu cür davranmağa başlayacaq və sən həmişə özünü bacarıqsız hiss edəcəksən. Bacarıqsız hiss etdiyin üçün də bacarıqsız olacaqsan. Buna görə çalışmaq lazımdır ki, özünə müsbət danışasan. Çünki bir yerdən sonra sən özünü necə hiss edirsənsə, beyin də artıq özünə o cür davranmağa başlayır. Çünki həmişə əvvəlki videolarımda da dediyim kimi, beyin xəyal olandan real olana ayırd eləyə bilmir. Əgər sən bu dəqiqə özünə inamlı olmasan belə, bədən dilini düzəltsən, əlavə olaraq özünə inamlı danışsan, məndə hər şey yaxşıdır, mən bacarıram. Təbii ki, bunu deyib hərəkətə keçmək lazımdır. Mən dünya görüşlü biriyəm deyib, mən bacarıqlı biriyəm deyib. Əgər kitab oxumursansa, ən azından dünya görüşünü gündəlik 10 dəqiqə belə vaxt ayırıb artırmırsansa, bu bir yerə qədər davam edəcək. Bir yerdən sonra artıq görəcək ki, situasiya eyni deyil. Amma sən bütün günü eyni şeyləri desən özünə ki, mən yaxşıdır, məndə hər şey yaxşıdır. Ən azından gündəlik 10 dəqiqə ayırsan, səhərlər duranda güzgünün qabağında bu sözləri özünə təkrarlasan, bir yerdən sonra ayna neyronları deyilən bir şey var. Beynin artıq bu kimi situasiyaları ətrafdan seçməyə başlayacaq və seçdiyi üçün də sən necəsənsə o cür olmağa başlayacaqsan. Yəni, özünə müsbət danışmaq çox faydalı bir şeydir. Əlbəttə, dediyim kimi, müsbət danışım, bütün gün oturum, yatım və yaxud da telefonda çevirim, nələrəsə baxım, heç bir iş görməyim. Bu, təbii ki, faydalı olmayacaq. Deyəndən sonra bunları etmək üçün də cəhd eləmək lazımdır, hərəkətə keçmək lazımdır. Dördüncü olaraq, özünü tanımağı bacarmalısan. Əgər sən özünü tanısan və görsən ki, tutaq ki, sənin riyazi bacarıqların aşağıdır, amma ünsiyyət bacarıqların çox yaxşıdır. Tamam, riyazi bacarıqların aşağıdır, amma bunu inkişaf etdirmək istəyirsənsə, bəli, dəstək ala bilərsən. Amma görürsən ki, bu sənin marağını çəkmir. Ondansa elə müsbət olduğun ünsiyyət bacarıqlarını inkişaf etdirmək istəyirsən və bu sahədə irəli getmək istəyirsənsə, daha da bunun üzərində çalışa bilərsən, inkişaf etdirə bilərsən və bunun nəticəsində özünə inamı daha da artıra bilərsən. Özünə inamlı olan insanlar başqalarının təsirinə düşmürlər, çünki özlərini tanıyırlar, nəyi necə edəcəklərini çox yaxşı bilirlər. Beşinci olaraq özünə yaxşı baxmaq. Özünə yaxşı baxmaq deyəndə burada nəzərdə tuturam özünə dəyər vermə. Özünə dəyər verən insan öz sağlamlığına dəyər verən insandır. Öz həyat tərzinə dəyər verən insandır. Bütün günü boş-boş oturmayan insandır. Əlbəttə, mən də ayda bir dəfə, 2 dəfə özümə bütün gün istirahət verirəm, pasiv istirahətdə oluram və bəlkə də bütün günü yatıram. Bunlar normal və bunlar insancadır. Bu başqa məsələ. Söhbət gedir hər gün eyni şeyi təkrarlamaqdan. Sən ola bilər ki, 9-6 sistemdə işləyirsən, yolun çox uzaqdır, deyirsən ki, kitab oxumağa vaxtım yoxdur. Amma gəlin reallıqla danışaq ki, kitab oxumaq istəyən insan yolda belə, mən çünki vaxtım olmayanda belə yolun 1-2 saat olanda belə kitab hər zaman üzərimdə olur. Əlavə olaraq öz sağlamlığınıza fikir verməlisiniz.
etməlisiniz. Əgər siz bütün günü yatırsınızsa, heç olmasa gündəlik 10 dəqiqə belə yürüyüş etmirsinizsə, bütün günü fast food yeyirsinizsə və yaxud da ki, özünüzə zərərli olan şeylərdən istifadə edirsinizsə, burada öz dəyərdən söhbət gedə bilməz. Çünki özünə dəyər verən insan öz bədəninə də dəyər verən insandır və zehninə də dəyər verən insandır. Həm zehnini bilikləndirir, biliklərlə, təbii ki, gündəlik 10 dəqiqə belə olsa buna vaxt ayırır, həmçində bədəninə 10 dəqiqə vaxt ayırır, heç olmasa yürüyüşə çıxır. Yəni vaxtınız olmasa belə öz bədəninə insan vaxt ayırmalıdır. 24 saatda heç olmasa gündəlik yarım saat, 1 saat özümüzə ayıra bilmiriksə, burada özünə inamdan söhbət gedə bilməz. Daha özünə inamlı olmaq üçün mütləq özümüzə fikir verməliyik və öz sağlamlığımıza fikir verməliyik. 6-cı olaraq yeni bacarıqlar öyrənmək lazımdır. Dünya dayanmadan inkişaf edir və biz durduğumuz yerdə insanlardan geri qalmağa başlayırıq. Təbii ki, burada söhbət getmir kimlənsə mütləq qabağa keçim deyə və yaxud da ki, nəsə bunu göstəriş olsun deyə. Bunu biz özümüz üçün etməliyik. Dünya dayanmadan inkişaf eləyirsə, biz də inkişaf etməliyik. Daimi olaraq yeni bacarıqlar öyrənməliyik. Məsələn, bizi işimizdə bir addım daha qabağa apara biləcək bir bacarıq varsa, bunun kurslarını, təlimlərini ala bilərik və özümüzü inkişaf etdirə bilərik. Özümüzü inkişaf etdirdikcə, yeni bacarıqlar öyrəndikcə özünə inamımız da daha çox inkişaf etməyə başlayır. 7-ci və son olaraq komfort zonunu genişləndirmək lazımdır. Fikir verdinizsə, mən komfort zonadan çıxın demədim. Çünki komfort zonadan birdən-birə çıxmaq insanı təşvişə sala bilər. Tutaq ki, sən bütün günü yataqda yatırsan, bütün günü fast food yeyirsən, ümumiyyətlə heç nə ilə məşğul olmursan, işləmirsən də, nəsə oxumursan da, bütün günü sadəcə belədir və özünü artıq faydalı hesab eləmirsən və yavaş-yavaş da özünə inamın düşməyə başlayır. Birdən-birə sabahçı gün durum, idmana başlayım, işə başlayım, kitab oxuyum, onu eləyim, bunu eləyim, artıq beyin təhlükə hiss eləyəcək. Çünki beynimiz bizi olduğumuz yerdə daha təhlükəsiz bilir və birdən-birə dəyişəndə beyin təhlükədə olur. Bu bizi ümumiyyətlə daha da mənfi təsir eləyə bilər və yaxud da bir gün, 2 gün bunu eləyərik, bundan sonra ümumiyyətlə daha da pis vəziyyətə düşə bilərik. Buna görə komfort zonunu genişləndirmək lazımdır. Əgər sən hər gün saat 12-də yuxudan durursansa, bir gün 11-də, ondan sonraki gün 10-da, 9-da belə yavaş-yavaş dəyişə bilərsən. Ümumiyyətlə hərəkət eləməyən birisənsə 5 dəqiqə yürüyüşlə başlaya bilərsən. Daha gedim fitnesə yazılım, hər gün 1 saat, 2 saat ağır idmanlar eləyim, yoxsa bütün günü kardio eləyim 2 saat, 3 saat. Əlbəttə ki, bu birdən-birə beynimizdə təhlükə siqnalı verməyə başlayacaq. Yavaş-yavaş komfort zonunu genişləndirmək və komfort zonunun kənarlarında gəzmək lazımdır ki, lazım olanda yavaş-yavaş da ondan kənara çıxa bilək. Özünə inamı artırmaq üçün sehrli bir formul yoxdur, amma bu dediyim 7 vərdişi gündəlik həyatına qatsan və ondan daimi olaraq istifadə etsən, yavaş-yavaş özünə inamın formalaşmağa başlayacaq. Ümid edirəm ki, bu video sənin üçün maraqlı oldu. Əgər bu tipli videoların daha çox gəlməyini istəyirsənsə, kanalıma abunə olub, videonu bəyənib və yazmağı unutma.